Ben qavaldaşın yox, onun sirrini gətirmişəm. Növbəti yeri protokollar yazmağa da. Hoş geldin. Adamı sömçəylə döyərlər, öz qızlıq sömçəylə. Vurmursuz da, ama vurmursuz. Sadece Vay süze vuracağım senden bunu. Ali. Sen qılınc. Aa, salam Braseni. Neresən? Sağ ol. Aa, Ramin. Kagneyla. Kagneyla. Siz çoktan durmuşsunuz, çoktan durmuşsunuz. Çoxdan səni gözləyirik. Yaxşı, oturun, oturun, gəlin. Getdik. Bəlkə yanım, bəlkə burada elə Nuqaya gedək, takas stop ayırında milli yemək Olmuşsunuz da orada. Dövdük bundan qabaq. Sən yenə gedək. Yenə gedək, yox, bəlkə necədir? Kakaz nadir də yad Bizi eləyər. dəyişir. Xatirələr yada düşdü. Nadir kim zamiyyət eləyəcək? Nadirin yerlərdə olmaz. Götürmüşsən əsas məsələni. Yox. Mən götürmüşəm. Görünmeyen klok. Protokolumuz da Mən onun qaburasını gətirmişəm. bizimlədir. Şey var, Nə xəbər? O sən krasavasan, hə? O söhbət var. Orada restoran. Mən qavaldaşın yox, onun sirrini gətirmişəm. Getdi. Həmin əllərdə. Çox sağ ol deyim, mən klopkada yatacağım. Salam əleykum. Gəlmişik. Dediyimiz kimi 56 bayram sonra gəldi yenidən Nuxa restoranına. daha doğrusu Sabahı min neçə gün sonra, 4 gün sonra Attım getdi də. sonuçta belə biz belə oturmuşduq. Mən burada Ramin soldu, burada bir dənə Nadir var idi. Hamımız biz hərəkət demirik də. Və 2 dənə simamız da var. Sizin üçün nisbətən təzə, amma bizim üçün köhnə. Vahidlə İlkin bəy. Görək. Vahid gəldim. 4 il ərzində O eləmə. Onu eləmə. görək. Mənim suratım yoxdur orada. Görək 4 il ərzində necə dəyişib və indi baxaq görək yeməklər o yeməklərdən keçən dəfəki yeməklərdən yox, yeni bir yeməklərdən sifariş eləmişik. İndi məsələn, Ramin nədir bu? Deməli menüdə bunları gördüm, yanında satsivi yazılmışdı. Elə dedim satsivini bu formada verir. Sən demə yox, bu toyuq ürətləri də satsivi isə yenə də qeyri-adi formada mənim üçün. Çünki belə deyək də, suxur belə formada da salat olmasa bu ki satsivi belə deyək, quş ətidir, qəşəng sulu soslu olur. Azərbaycan Hə də yəni Şimdi bu sənə yaxındır. yaxındır və Çox Belə kulnar olaraq Şərtmiş. amma ki həmişə yeniliyə açıq olur. Çox maraqlı. Şəki mətbəxində saçı bir nə gəzir? özü belə formada. Bu salatın adı nədir? O toyuq ürəti. Məncə sokolun salatı. Bildim niyə deyirsən, qılınc Qılınc qılınc. oyunu. Öz aramızda saçı və çoxma baş idi. Mən gözləmirdim ki, doğrudan babatı olacaq. Öz Gürcüstanda biraz sulu versiyadır orada. Elə bir ki, həm də rəngi biraz fərqlidir. Burada isə daha yaxşı oldu. Amma dadı çox gözəl bir daddır. Hələ qurulmuş elə bir Quru saçı. satsividir. Suyu olmayan saçı amma yenə də yaxşıdır. Mən Gürcüstanda əlbəttə ki, belə bir şey desəz ki, buna saçı deyilir. Heç kim sizə yaxşı baxmaz ya. Sömçəylə döyərlər, öz qızlıq sömçəylə. Amma ki, mən deyim də, bu satsivinin salat formasıdır. Salat forması çevrilmiş bir yeməkdir. Ya orijinal bir şeydir, açıq deyim. Mən yəni əsas odur ki, teksturası, dadı zaten hamısı orada. Qəşəng idi. Amma yəni forması da şimdi 20-ci əsrdə hamısı molekularla mətbəxə üstü, öz bilirsiniz. Yəni məsələn, borşu biz həmişə duru içirsə, məsələn, borşdan Biraz da borcu süni intellekt edəcək bizim üçün, evet. Amma ki, tabii İşindən bərk yapmışlar. O zaman tost çörəyini yaxıb yemək daha O Azə zordur. paştet kimi. Paştet kimi. Ha, qəşəng. növbəti yeri protokollar yazmağa da. Xoş gəlmisiniz. Sağ ol. Vahid, Bəli. görüşü pis deyil, yəni həqiqətən şəkil pisini, yəni birinci və ikinci seylə kimi, hə? Periftarı seylə kimi. Yəni birinci yəni çörəyi suyuna alıb əlavə də sumaqlayırsan və hə, soxarı. Affar. Niyə affar deyirlər? Bizim yanaşmamız çox mənfidir. Afar ləzgilərə aid. Yox, görürəm, mən şəkə Özellikle- saçı bir affar bu.
Mecnunlar nədir burada? Özü ki, onu demirsən ki, afar deyəndə o Oo, çok ayrı bir O lap böyük olur. böyle olur. Ha. Bu da böyüdü də, prosta bölüblər. Bal qaba Afar pirokdur. Yəni. kitabı özüdür də konkret. Buna adı bir kətə verin. Bunlar ki, gözən. Maşallah. Hərəm bu qədər yeməyin içində marmarita yoxdur. Gözləyək. Bu kutab ətləndi. Buna da görürsünüz ki, nar var. Çoxdandır mən heç bir kutabın içində nar görmürdüm. Ağır ki, gördüm. Narsız oyunu başlı böyle sən nəyiz? Ləzzətlidir. Qəşəng qatığı onun üstünü. Yəni bir şeydə bəxtim gətirib ki, Sən axı yemək şürdür, sən piçi, tutar. zavtrıq dələ, gün təzə başlayır. O protokol yazın mənə. Əcəb sən nəsin? İstidir. Mal ətidir. Və kartof, pomidor, badımcan, biber qarışığı. Əsl məncə bunun o da protokolun. Bu da. Bugün biz yaxşı bir dənə stol seçdik. Pramo pot protokol. Onunla bir dənə. Bizi gözləmədi. Vay sen tek bir sandın yani. Ben tek. Sağ ol. Muş olsun. Benim teki. Vay sən səhərdən bu yeməklərimiz qarma qarşısına gəl, əlib səndə, ələm gəl, piti, amma bütün qalıb. İcazə ver, bunu mən degustasiya edeyim. Buyurun, belə bir formada. O qədər qanunlar gəlir ki, o qədər protokola uyğun yeməklər var ki, çatdırmıram. Protokol demişkən, sənə bir yoxsa iki. Bir Mən nəfər. də butulkanı qoyurum qalağa götür. Ya, bax, demədə, bəs biz Tadı nəyik? gözəldir. Elə mən öz üstünlüyümü elə milli mətbəximizə həqiqətən də marmalatdır. Özü pramo əriyir, rahatlıqım kimi. Третий прямо это с голышка. Yox, bir. Göz. Ha, səndə var. Gel gel gel. Aha aha aha. Havallaşın sizi. Oyda, oyda. Özünə gəzdirir buna. Aa he. Aa, bu nədir? Oymaq. Ona körə oymaq deyirlər, hə? Mantı gəldi süfrəmizə. Bu da yaxşıdır. Muşunla Şəhərdə nömrə 1 mantı mən yediyim mantılardan bir məkan var, kəndin adıdır. Əmin. Burada indi yoxlayaq necə? Yok. Dişa. Hə, dadı necədir? Məsələn, Bundan qabaq ki, məncə daha yaxşıdır. onda mən keçə bilirəm onun əsl. Əllə. Bəli. Əsl Qazax və Orta Asiya təsviri. Hardasa mən 7 il bundan qabaq mantı qazan almışam. Hər sezonda deyirəm ki, mantı bişirəcək, elə də qalıb. İstəyən yoxdur, satıram. Amma wow deyil. Pis deyil. Müxtəlif bölgələrdə Qazaxstana götürək. Sonra cənub və biraz şərq tərəfdə məsələn eləsi var kartof vururlar mantıya, bağ-qabaq vururlar, fərqlənir. Məsələn, at ətindən elindən, yəni onu bilirəm, yemişəm, ona görədir. Bu elə bizim demək olar ki, Azərbaycan dəstədən Özbəkistanda gözəl mantılar olur, amma ki biraz quruluğu var əti. Xəmiri də çox qalındır. Xəmiri qalındır məndə. Biraz Olmalı da qalın. qalın. Yox, olmalı deyil, olmalı deyil. Biraz deyil. Mantı təqəbbüsəndə çox məxfi olmalı. Çox kövrək olmalıdır. Və içi sulu olmalı. denəyəməlisən. Amma əti tamlıdır. No, qəşəng. Gözəl. Vay, nəsə bu ilə rəyimi içmək düşüb. Maşını sızam özdə, hə. 1, 2, 3 mənim məhsullarımı Bunu içə ver də, bilərsən. De. Boşdur. Protokolu yazdır ona. Yaxınlaşarsan 506-cı kabinetə. Nəsə yadda saxlayıb ha. Özü sürən deyil. Götür, sənlə vuracam bunu. Peki sən vurmazsın.
Həqiqətən də gözəl bir təmtəralı Fairback show ilə gətirdilər bu Dopu diye. dokulu, hə. Pendir də ha. Pendildəki. Aa, burada hemen başka şey var ya. Əməli başda oyunlar gedir burada. Oy, bunu necə ağır qala. Amerikan oyunu. Bir dənə götür ondan. O necə ağır. Bu həqiqətən marmar var. Günün marmaladı seçildi. Bu ayılbaşa yemek olmaz. Vırmırsınız ama vırmırsınız da Vay, süzə vuracam səndən bu. Süz. Şahid düzməyə protokoldan süzdü, amma mən sənə zakuz götürəcəm. Sağ ol. Tuzunu da bilen. Baxın, görün operatoru necə yaşadırlar. Bir də gəlin. Dank. Dank. Ramen. Sen ilkin yerine de vursan ha? Mən bu ilə izləyicilərimizin əvəzini içirəm sizdən də, yəni. Mən də ümid edirəm ki, Ne vaxt seçəcəm? Mən yox, mən ümid edirəm ki, növbəti maçda Qarabağ ayaqçısı belini qıracaq. Görüşürüz. Peki ölkəmiz irəliləsin. Vur getsin. Görərik. Vur getsin ayaqçının beli qırılmağına görə. Ayaqçının öz rumkasından. Təqdimatı, sonra dadı marmağat olmağı kimi marmağat sözünün yeri var, üstündə təsdiqləyir, amma bir balaca bir nüansı var, uşaqlar təsdiqləyir. Duzu biraz boldur. Yəni sözsüz ki, duzu ergə normasında vurasan ki, ən azından duz çatmayanda süslərin sonunu duzlayasan. Amma biraz ruslar demişkən, duzu biraz pirəbaşit eləyirlər. Ona görə də mən məsləhət görürəm ki, məncə duzu həmişə az olsunlar. Bu restoranlarda vurulmalı, orta vurulmalı. Ki özün sorasan, baxodu, Amma mən məsələn duzlu yeyən adam, bu mənim üçün biraz demək olar ki, diskomfort yaratdı, çünki çox biraz duzludur, amma dadlıdır. Yəni mən bu ikinci dəfə sifariş vermərəm. Çünki bildiyin yayda gəlsə evə deyirsən, ana nə var yeməyə, deyirlər badımcan. Baba həmən o yeməkdir. Badımcan, isə hər bir şey qəbəcər, üstünə bir ət atıblar. O ət də ki, hansı ki, maaş ayının ortasına düşür, ət olmur elə. Bu həmən ətdir ki, Həmənki vaxt. maaş vaxtına düşür. Eyni şeydir. Prosta qışda bu yeməyin ləzzəti başqadır. Çünki yay yeməklərini, yay tərəvəzlərini qışda yemək xüsusi bir dad verir də. Yəni yerində olanda yeməyəndə, sonra onun üçün xatirələr yaranır, darıxırsan. Yemək olar. Mən məsləhət görərdim ki, bizim bu restoran şefinə biraz üstünə bu dopunun xəmiri yayanda biraz nazik olsun. Çünki bunu yemək olmur. Ha? Yəni bunun üstünü biz görürsünüz bunu. 2 sloyka Hə, atlamışıq. 2 sloyka, görürsünüz sloyka kimi bunun belə aralanır. Yəni biz uşaqlarla biraz bunu araladı, üstündə o qırt-qırt slayama kimi xəmiri qoysan bu belə aralanır. Yəni məsləhət görərdim ki, biraz nazik yaysınlar ki, birbaşa duş eləyə bilək. Alkaş nə istəyir? 2 rumka, biri 100-lük, biri 50-lik. Nadir, bax sənin yerin oradadır. Oranı saxlamışıq. Sən bəlkə olursun montajda deyilər, ora, ancaq ürəklərdəsən. Elə bilərsən ona şey. süni intellektdən Necə dəyişir. ürəyinə verirsən? Artificial intelligence. Yox, o süni intellekt belə Nadirin yerini doldura bilməz. Cyberpunk zabər. Hesab gəldi. Hesabı indi sizə təqdim edəcəyik. Təqdim qabaq. Etməmiş də qabaq. Çalışacağıq ki, öz hesabımızı tapaq. Yəni heç kim elə buna baxmayıb, məndədir. Mən 120 demişəm, Ələkbər 108. 108 qramı. 131. Məmnun? 128. Operator. 152. Ver mən alsın. Buyur. Belə belə. Qalib. Qalib kimsə hesabı ödəyir. Bu sadəcə çəkilişin sonudur. Bizim oturmağımız, yeyib içməyimiz və növbəti yeməkləri deyə bilərik ki, tək bu protokol burada boş qalmasın. Protokolu buradadırsa bunu sıfıra çevirməliyik. Onsuz aparsan. Gün elə təzə başlayır. Hara aparıram? Aparacam, mədəmdə aparacam. Bunu da içirəm sizin sağlığınıza tamaşaçılar. Tamaşaçılar demək, izləyicilər deyək. Siz olmasaq, yəni biz bu kontenti sizin üçün çəkirik, biz onsuz da oturub yeyib içirik. Sizin sağlığınıza kanalda aktiv olun, rəy bildirin. Bizimlə qalın. Bizimlə qalın və bizim rubrikalarda iştirak edin. Sizin sağlığınıza. Restoran yerləşir 6-cı paralelində.
Düzdür. Yiyibsə, yeyib Əcəmi Naxçıvani küçəsi gəlir. Əzəmi Naxçıvan Yox, Məhəmməd Naxçıvani. Məhəmməd də ki, Əcəmi 8-ci mikrorayonda. O da Məhəmməd Naxçıvani. Yəni artıcı paralel yerləşən bir məkandır. 4 ildən qabaq burada olanda biz daha məncə rəngbərəng yeməklər sifariş etmişdik. Ona görə də məncə keçən dəfəki bizim gəlişimiz daha qəşəng rəngbərəng idi. Rəngbərəng. Amma bir dənə daha qəşəng bu məclislərdən məncə protokoldur. Düzdür, Vahid. Ha, protokolsuz məclislər o məclisdir. Onda vur getsin. Olsun get. Həmişə yeyib içməklərdə. Məhəllələrdə. Miau. Miau.